Bir masumlardan biriyle görüştü. Çok gemliydi. Ağadın ne olub sana? Dedi, her taraftan gəm qüssə çöküb mənə. Özü de alim idi o şəxs. Dedi, nə məsələ, bir danış görək. Dedi, həsəd əhli bir tərəfdən, mənim paxıllığımı çəkənlər. Tamahkarlar bir tərəfdən. Bunlar hamısı bir tərəfə, ağacan. Ümidim olan insanlardan da yığılmışam boğaza. Onlardan ki, ümidim var, onlar da məni incidir. Fikirləşirəm ki, bu mənə zərər verməz, bu mənə zərər verir. Bunu deyəndən sonra imam buyurdu ki, dilivi qoru ki, insanların məhəbbətin qazanasan da, olub üçün dilivi qorumursan. Dedi, ağa, yox, qoruyuram axı. Ondan sonra imam dedi, sən ola bilsin özünə çox razısın, özü çox bəyənirsən. Və bir dənə də kəlam dedi onun yanında, dedi ki, ağıl kamilləşməsə hər xırda bir şey səni narahat eləyər. Bu da bir söz və başladı danışmağa. Nə demək istəyirdi İmam Rıza? Dedi ki, bu insanlara çalış ailən kimi bax. İnsanlara ailən kimi bax. Böyük görəndə onu atan kimi bil. Atayı necə ehtiram eləyərsən, böyüyə ucuna ehtiram. Kiçiyi görəndə övladın kimi bil, həm yaşıd görəndə qardaşın kimi bil. İndi bir digərimizə münasibətlər üçün deyilən hədisdir də. İndi bir insan ki, nanəcibdir, bir insan ki, bəşəriyyətə qənim kesilib, onu nə qardaş bilmək olar, nə dost bilmək olar, onu çıxdıq. Yaxşı. Deyir ki, belə bax belə ətrafa, bu ruhu yenə baxanda, elə ki, şeytan səni vəsvəsə elədi, sən onlardan artıqsan, böyüşünü görəndə, səndən böyüyünü görəndə bu vəsvəsənin qabağını belə al ki, bu məndən imanlıdır, bunun yaşı məndən çoxdur, bunun yaxşı əməlləri məndən çoxdur. Elə ki, kiçiyi gördün, dedin ki, mən bundan üstünəm, belə bax məsələyə ki, bunun günahı azdır, məndən az yaşı var. Elə ki, həm yaşıdığı gördün, dinən öz günahlarımı bilirəm, bunun kim bilmirəm, mənimki bəlkə bundan çoxdur. Bu halət səbəb olacaq ki, özündən razı olmayacaqsın. Sonra gördün sənə bu halətdə bir nəfər sənə yaxşılıq elədi, demə mən buna çox layiqəm, mən eləyirlər. Deyilən, o adam nə qədər yaxşı insandır, o buna layiqdir, bu yaxşılığı mən eləyir. Elə ki, sənə bir nəfər cəfa elədi, bir səhv hərəkət elədi, özümə bir dənə sual verir ki, mən neynəmişəm, hansı günahın yiyəsi oldum ki, mənə bunu elədilər. Ey, baxdım, yaxşı halətdir də, hərdən məsum demir, həmişə belədir ya, həmişə sənə kimsə pisliyində, sən pissən. Amma adətən, görürsən, bir nəfər səndən soyuq rəftar edir, bu pisdir, bəlkə sən nəsə eləmişsən, soyuq rəftar edir. Özündə axtır, özündə axtır. Bu yaşayışı asanlaşdırar, çoxlu dost qazanarsan az düşmən. Həyatın asanlaşar, da qəm, qüssə səni tərk eləyər. Özünə o qədər razısan, hamını özü borclu bilirsən. Hamını özü borclu bilirsən, onu görməyəndə sıxılırsan. Elə ki, sıxılırsan, qəm, qüssə çökür həyatıva, sevinç gedir səndən. Nasılmı sözü bu?